Gürcüstanda ilk dəfə Kənd Təsərrüfatı Nazirliyi pilot proqram həyata keçirir. Layihə çərçivəsində bölgələrdə mobil ekstensiya xidmətinin lazımi texnikalarla təchiz olunmuş avtomobilləri kəndlərə gedərək fermerlərə xidmət göstərirlər. Sözü gedən proqram çərçivəsində Kənd Təsərrüfatı Nazirliyinin və Marneuli İnformasiya Konsultasiya Mərkəzinin nümayəndələri ilk dəfə Bəylər kəndinə xidmət göstərməyə gəldilər. Fermerlərlə görüşərək yeniliklər barədə ətraflı məlumat verdilər. Nazirlik nümayəndələri kənddə tərəvəz növlərini də gözdən keçirdilər. Fermerlər öz problemləri ilə bağlı ekstensiya qrupuna müraciət edə bilərlər. Fermerlər müvafiq məsləhətlər ala, yardımdan yararlana bilərlər. Bu ekstensiya qruplarının mobil maşınını asan dillə desək, fermerlərin təcili yardım maşını adlandıra bilərik. Fermer öz ərazisində problemlə üzləşərsə və kənd təsərrüfatının məsləhət informasiya mərkəzindən uzaqdadırsa, zəng vurub bu avtomobili yanına çağıra bilər. Gördüyünüz kimi avtomobildə ekran və kompüter var. Elə hadisə yerindəcə fermerin problemlərini araşdıra bilərlər. Burada həmçinin torpağı analiz eləmək, xəstəliklərə qarşı dərman vurmaq olar. Bəylər kəndində yaşayan fermerlər də proqramın vacibliyindən danışaraq bu yeniliyi təcrübələrindən keçirəcəklərini dedilər. Layihəni bəyənirik, gələcəkdə mütləq ondan yararlanmaq lazımdır. Mobil qrup bizə çox faydalı məsləhətlər verdi. Layihəni USAID Kənd Təsərrüfatı Nazirliyi ilə birlikdə həyata keçirir. Proqram özünü doğruldarsa, mobil avtomobillər Gürcüstanın hər bir bölgəsinə təyin olunacaq. Artıq 10 gündür Bəylər kəndində içməli su sisteminin bərpa işləri davam edir. Yenidən qurma işlərini Hərracda qalib gələn tikinti şirkəti həyata keçirir. Şirkətin baş mühəndisi qeyd edir ki, layihə çərçivəsində su sisteminin kəndə qədər 2 kilometr yarım məsafəsi və kənd daxili hər bir yolun su sistemi şəbəkəsi dəyişdirilir. Eyni şirkət Bəylərdən başqa Tamariz, Seriteli və İmir kəndlərində də su sisteminin şəbəkələrini dəyişir. Layihənin dəyəri 231.998 larini təşkil edir. Şəbəkə səhmana salındıqdan sonra Bəylərdə 71 ailənin hər biri su ilə təmin olunmalıdır. Kəndin ümumi su sistemi dəyişdirilir. Layihəyə 2 kilometr yarımlıq mərkəzi boru və daxili şəbəkə daxildir. Bu kənddə 2 ay ərzində işləri tamamlamalıyıq. Mən 2 ildir bu kənddə yaşayıram, suyumuz yox idi. İcra hakimiyyətinə ərizə ilə müraciət elədik. 71 ailənin hamısı su ilə təmin olunacaq. Müvafiq orqanlara təşəkkürümüzü bildiririk. Uzun zamandır susuz idik, heç kənddə su xətti yox idi. 20 ildir əziyyət çəkirdik. Belə miqyaslı layihə həyata keçirdiklərinə görə yerli hakimiyyətə təşəkkürümüzü bildiririk. Marneulinin İqtisadi İnkişaf və Bələdiyyə Mülkünün İdarəsi xidmətinə yeni ödəmə haqqı toplayan şöbə əlavə olundu. Söz gedən şöbədə 5 nəfər işlə təmin olunacaq. Şöbə əsasən məişət qalıntıları, təmizlik işlərinə görə əmək haqqı toplayacaq. Qeyd eləyək ki, indiyədək bu funksiyanı kommunal xidməti həyata keçirirdi. Şöbənin rəhbəri isə Vaja Sadqobeylaşvilidir. Biz fiziki və hüquqi şəxslərlə müqavilə bağlayacağıq. Təmizlik xidmətinə görə maliyyə büdcə xidmətinə vergi ödəməli olduqlarını xatırladacağıq. Şöbə tərtib olunandan sonra fəaliyyət planını hazırlayacağıq.